Kim ölüb rəhmət o? Ağlamağın faydası yox. Bizim ən xoş günümüz matəm olan vaxta Kim ölür çox da deyil, azca gözüm yaşla dolur. Mağarın hər tərəfi yağlı yiyən başla dolur. Çay olur, halva olur, boşqabımız aşla dolur. Bizim adət belədir, qarnımızın hörməti var. Bu tuluq qarnımızın gör nə qədər qiymət var. Ölüdən söhbət açan yox, hamı dərdini danışır. Üzü saqqallı baba o nəyisə demək üçün çalışır. Yasımız möcüzədir, hətta küsənlər barışır. Ölənin ruhunu biz şadlıq ilə yad edirik. Hələ göylə sürülən ruhunu da şad edirik. Qəbr üstü bəzənir tək tək ora güldəririk. Özümüz getmirik, kimsə gedir göndəririk. Bu boyun borcudur ki, ev satırıq, yas veririk. Ya da ki, yas veririk, pul yığırıq, ev alırıq, təzə evdə yığışıb, təptəzə yas saxlayırıq. Bu yağan Sanma yağışdı, yerə heyrət dökülür. İçi heyrətlə dolu bir qazana ət dökülür. Üçünə, yeddisinə, qırxına millət dökülür. Belə bir çox yasımız musiqisiz toy kimidir. Heç bilinmir bu nədir. Xəbərim var, məşədi. Toya bənzər yasdan ölülər incimədir.